Hamımızın bax mənfi cəhətlərimiz var. Hamımızın axsayan yerimiz var. Düzdür qardaş. Hər kəs öz halına daha yaxşıdır. Sən bilirsən sənin zəif nöqtən aradı. Hər kəsdə bu var. Sən düşünməlisən ki, mən necə edim ki, bax o zəif yerimi düzəldim. Və şeytan da mənə oradan yaxınlaşır. Vallahi hələ bunu bilməyin özü böyük bir şeydir. Böyük bir xeyirdir. Necə sahabələrdən biri deyir ki, qulun fikrindəndir ki, fəhmindəndir ki, şeytanın ona hansı yerdən yaxınlaşmağını bilməsi. Sən bilirsən ki, şeytan səndən buradan yaxınlaşır. Bunu bilirsən, bunun özü böyük bir fəhmdir, fikirdir. Yəni, qafil qalmamısan. Bilirsən ki, zəif yerin buradır. Mən bura nədə düzəldim? Bunu düşünürsənsə, qardaş, sən fəqih adamsan. Düşünən insansan. Və bizi düşündürən bu olma. Hamının mənfi cəhətləri var. Mən necə edim bunu düzəldim? Necə qurtulum bunu? Adam var şəhvanidir. Şəhvət istəri çoxdur. Günahları meyil edir. Baxmağa, getməyə Allah korusun. Adam var pula hərisdir. Pul xərcləməyə əli gəlmir. Xəsisdir. Səxavətli deyil. Halbuki xəsislik insana fayda verməyəcək. Allah təala deyir ki, kim nəfsinin tamahından qorunarsa necə tapacaq? Demək, tamahkarlar xəsislər necə tapmayacaq? Görürsən, qurtula bilməyəcək. Xəsis olacaq, zəkatını çıxartmayacaq. Xəsis olacaq, sədaqələrini verməyəcək. Qardaşının ehtiyacı olan ehtiyacını ödəməyəcək. Görünə qədər fəsadlar var. Demə, nə edim ki, mən bundan qurtulum? Necə edim ki, əlim açıq olsun? Səxavətli olum. Qardaş, mənə nəsihət elə. Qardaş da sənə bir-iki ayı, bir kədis deyəcək. Bəlkə qəlbinə nəsə yumşaq. Adam var, namaza səhlənkardır. Özünü bilir ki, mən namaza səhlənkaram. Vaxtında qala bilmirəm. Vaxtında dura bilmirəm. Bax, sənə bu düşündürməlidir, qardaşım. Vallahi düşündür. Düşündürməsə, həll eləməsən. Nicat tapan deyilsən, qurtuluşa çatan deyilsən. Elə olanda həmin o abimlər nə deyirlər? İnsan deyir, özündə bir mənfi cəhəti görəndə onunla bağlı ayə və hədisləri qoyuxsun. Adam var namaza səhlənkar, qoy münafiqlərin halını oxusun. Münafiqlər namaza qalxınca necə qalxarlar? Can dərdi, düzdür? Və Allah çox az zikr edərlər. Oxu tənbəliklə qalxar. Ha, mən münafiqlərə bənzəyirəm, Allah qorusun. Özü düzəldəsən. Adamın xəsisdir, pul xərcləmir. Görürsün ki, bu xəsislik kimin əlamətidir? Yahudilərin sifətlərindəndir. Məgər yahudiyəm, yahudiyə bənzəyir. Mən heç kəs yahudiyə bənzəmək istəməz. Hamının örnəyi kimdir, qardaşım? Peyğəmbər sallallahu aleyhi və səlləm, Allah rəsulu, Allahda ən çox qorxan idi və Allah ən yaxşı tanıyan idi və ibadətlərdən kamil insan idi. Sən özünü ona oxşatmazsın, qardaşım. Allah rəsulu səxavətli, kərim idi. Görürsən, varlı idi, amma kasıb kimi yaşayırdı. Məgər qənimətdən payı olmurdu. Onun da bölgüsü var idi, onun da payı var. Neynirdi, saxlayırdı, yığırdı, yox. Xərcləyirdi. Allah yolunda paylayırdı. Varlı idi, amma kasıb kimi yaşayırdı. Heç nə qalmırdı onun. Hamısını paylayırdı. Günlər olurdu ki, qardaş, çörək yemirdi. Bəlkə ət də yemirdi. Necə tapdı, əlhəmdə tapmadı, oruç tutardı. Təsəvvür etsən, evə gələndə hər şey var. Amma Allah Rəsulü sallallahu aleyhi ve sellem, evə gəl, yemək var, yox, deyir, onda bugün mən orucam. Bizdə kimdə belədir vəziyyət? Boşqar vəziyyət elədir. Nə var yeməyə? Hər şey var. Evi orucu sabah tutaram, bürsün tutaram. Falan vaxtı, misal üçün deyirəm də. Yəni, evə gəlsən, qarşı, evdə yemək hazırdır səndə. Ona görə, gözəl qardaş, hər kəs özündə olan mənfi cəhətləri düzəltməlidir. Adam qeybət eləyəndirsə, nəmmamlığa meyillidirsə, qoy dilinə hakim olsun. Bilsin ki, qeybət etmək onu Allahın yanında üzü ağ eləməyəcək. Qeybət etmək çox büyük bir sifətdir. Münafiqlərin sifətlərindəndir. Qeybət edib müsəlman arasını vurarlar. Nəmmamlıq edib müsəlman arasını vurardılar. İfk hadisəsində. Ayşə anamıza böhtan atmadılar mı? Orada burada qeybətini etmirdilər mi? Qardaş, bunu kim edirdi? Münafiqlər. İndi bir möminə yaraşar mı özü münafiqə bənzəsin? Möminin sifətlərində gözəl sifətlər olmalıdır. Xeyir danışan olmalıdır. Nəsihət edən olmalıdır. Allahdan qorxan olmalıdır. Hər kəs özündə olan mənfi cəhəti gələk düzəltsin, o ilə mübarizə aparsın. Sən Allah yolunda çalışsan, vallahi Allah da sənə yardım edəcək. وَالَّذِينَ جَاهَدُوا ف۪ينَ لَنَهْدِيَنَّهُمْ سُبُلَنَا Kim bizim yolumuzda cihad eləyərsə, biz onu öz yolumuza hidayət edər, yönəldərik. Burada böyük cihaddan söhbət kəsə də həmçin mənalı bir nəfsi cihaddır. Bəli, özünlə vuruşsan, nəfsinlə mübarizə aparsan, özündə olan problemləri düzəltsən, səhvləri düzəltsən, cihad eləsən, nəfsin də istəkləri var axı. Yəni, elə nəfsləri var ki, görürsən, şər istəyir. Özünlə mübarizə, nəfsinin islahı üçün çalışsan, Allah da səni müvəffəq eləyəcək, səni hidayətə yönəldəcək. Yox, əgər çalışmasaq, hazırlıq görməsək, Allah da bizi müvəffəq eləməyəcək. O münafiqlər kimi. Görürsən, onlar döyüşə çıxanda yarı yoldan qayıdırdılar. Allah da nə deyir onlar haqqında? Deyib, əgər onlar çıxmaq istəsəklər, o gün üçün hazırlıq görərdilər.
Cihadə çıxmaq istəyən hazırlıq görməlidir. Silahını götürməli, itiləməli, atını yəhərləməli, düzdürmü qardaş? Bir azuqasını götürmək s. Deyir, onlar deyir, çıxmaq istəsəydilər, onlar deyir, hazırlıq görərdilər. Lakin deyir, Allah onların çıxmağını istəmədi. Bu bir sən nə deməkdir, qardaş? Yəni, biz özümüzə çəki düzən verməsək, qardaşlar, özümüzü islah etməsək, çalışmasaq, Allah istəməyədi biz ona ibadət edək. Bu da həmin qul üçün ən böyük rüsvayçılıqdır. Allah Taala səni ibadət üçün xəlq edib, lakin səndən o ibadətləri görmək istəmir. Bu nə deməkdir, qardaş? Allah qorusun. Bu həmin qul üçün, vallahi, artıq qiyamətin qopmasıdır, ölümdür onun üçün. Rüsvayçılıqdır. Allah Taala səndən ibadəti, o ibadəti görmək istəmir. Deməli, qardaş, məqsəd ibadətdir, itaətdir, lakin Allah Taala bu qulundan onu görmək istəmir. Niyə? Çünki hazırlıq görmür. Özünü islah eləmir, çalışmır. Bilir onda mənfi cəhətləri var, lakin onun üzərində çalışmır, düşünmür. Hazırlıq görmür ki, mən necə edim özümü islah edim, necə edim düzəlim. Ona görə, qardaş, özümüzü islah edib, özümüzü düzəltmək lazımdır. Və nizad tapmağın yollarından bir də bax elə budur, bax, nəfsi hesaba çək. Hesaba çək ki, sabah işin yüngül olsun. Özümüzü hesaba çəksək, düzələcəyik. Həmçinin belə qurtuluşun yolları çoxdur, sən də saya bilərsən. Elm dərslərinə qulaq asmaq, mütəmadi vaxtdaşı, qardaş, evdə aç, indi hər dəfə bura adam gələ bilmir, bəli, tələbələr hər dəfə gələ bilmir, uzaq bir bölgədir. Sən, qardaş, dərslərə qulaq as, YouTube-da şükür nə qədər dərslər var. Bəzi insanlar gecə-gündüz Facebook-da, TikTok-da, boş-boş, Instagram-da, boş-boş mənasız vaxt keçirir. Qardaş, gir YouTube-dan bir yarım saat, bir saat dərsə qulaq as. Gündəlik özü o proqram qoyur. Çünki sənin başını qarışdıran, qəlbi qarışdıran şeylər çoxdur. Problemlər, işin, gücün, yoldaşlar bir çay içmək, qardaş, bağın, bağçan və s. Düzdür? Məşğuliyyət çoxdur, sezonda camaat tarlasını əkir, becərir və s. Yığım vaxtıdır. Yəni, biri meyvəsi var və s. Qardaş, bu nə qədər sənin məşğul edən şeylər var? Elə hər gün belə yaşasan iman zəifləyəcək. Bunlar hamısı mübah əməllərdir. Lakin mübah əməllərdə belə mütəmadi, davamiyyətli qalmaq insanı qəflətə salır. Hədisdə kimsə kim ov danda çox gedərsə qafirlər onlar. O ov etmək nədir? Mübah bir əməldir. Lakin bu hər dəfə ova gedir. Həftə 8-9 dəbdir də ova gedir. Biri balıq tutmağa gedir, biri nəmin dovşan vurmağa gedir, biri nə maral vurmağa gedir. Hava işləyirsən ovdadır. Mübah əməldir. Lakin israrlı olmaq mübah əməldir, insanı aparır qəflətə. İnsan da qəflətdə olsa, Allahdan qafil olsa, bitdi. Həlak olacaq. İman qalan deyil, sabit qalmayacaq. Düşəcək, düşəcək, düşəcək. Allah qorusun, bir də gördü, artıq iman da yoxdur. Tamatın içində deyil. Niyə? Mübah saydı, mübahdır da. Nə sağ var, nə günah var. Hökmünü bilir axı. Yəni, mübah nə dedi? Mübah əhkamlardandır. Yəni, nə savab var, nə günah. Etdiyin əmələ, o mübah eləyərsənsə, savab da yoxdur, günah da yoxdur. Mən nə edirəm ki? Həftə 8-9 futboldadır. Ha, hər gün futbol olar. Həftə 3 dəfə, 4 dəfə futbola gedir. Ayda bir dəfə dərsə gəlmir. Deməli, qəflətdə bu adam qafildir, qardaş. Özü hiss eləmədən qafildir. Ayda 5 dəfə ova gedir, ildə bir dəfə dərsə gəlir. Bu qafil adamdır, qardaş. O da əqiq toy olsa gələcək. Desən ki, dərs var, gəlməyəcək. Uzaqdır, səbəb yorulmuşam, 1000 dənə bəhanə gətirəcək. Qafillərdən olmaq lazım deyil. Qafillər münafiqlərin, müşriklərin sifətlərindəndir. Mömin insan gərək ayıq olsun, ayıq. Qəlb oyaq olmalıdır. Qəlb qafildirsə, bu adam batdı, həlak oldu. Salihlərlə oturub durmaq, salihlərin məclisində iştirak eləmək. Bu insanı qoruyan, insanı qurtaran əməllərdən, qurtuluşun yollarındandır. İxlaslı qullarla bərabər olmaq, cəmaatla olmaq, xeyirli insandan yanında olmaq, vallahi nicat yoludur. Və nəsiyyətləşmək, bir qardaşına bir mənfi cəhət gördün, qardaş nəsiyyət elə. Qardaşım, onu belə eləmək, tək qırağda elə, cəmaat içində eləmək, rüsva eləmək, ifşa eləmək. Bəzi adamlar var, günah, biri xətə edəndə hamı deyir ki, filan kəs bu günah elədi, filan səhv elədi. Qardaş, bunun səhvi var, tək qırağda qardaş kimi nəsiyyət elə. Səndən inşallah qəbul edəcək, ixlaslısansa, haqqı deyirsənsə, doğrusansa nəsiyyətin, sənə inşallah Allah Taala sənə o kəlmə və o sözlərə bərəkət verəcək, sadiqsənsə Allah sənə sadiq olacaq. Nəsiyyətləşmək, salihlərdən nəsiyyət istəmək, qardaşlardan nəsiyyət istəmək, özün nəsiyyət vermək, din nəsiyyətdir. Hamı bir-birinə nəsiyyət eləməlidir. Demə, nizad tapmağın yollarından biri qardaşım nəsiyyətləşməkdir. Belə çox vaxt uzaparmayım, başımızı ağrıtmayım. Allahdan istəyirəm ki, Allah Taala bizə xeyrə müvəffəq eləsin, qardaşlar. Həmişə, bax, gözəl məclislərdə cəm eləsin. Məclislər müxtəlifdir. Nə bilim, futbol məclisi, kimisə futbol üçün yığışır. Nə bilim, kimisə domino oynamaq üçün yığışır, domino oynayır bütün gündüz, gecə gündüz. Kimisə, nə bilim,
Gecə gündüz balıqdadır, kimisə ovdadır və s. Məclisdə çoxu, çayxanada, orada, burada. Lakin ən xeyirli məclislər bu məclislərdir, elm məclisləridir. Qardaşların içində oturduğun zaman nəsihətləşmək, Allah zikr etmək bu məclislər ən xeyirli məclislərdir. Həmçinin məclislərdə davam etdiyi iştirak edəm ən xeyirli məclisdir. Bax, bu məclislərin əhlini olmaq lazımdır. Allah bizi bunlardan eləsin. Yoxsa o digər mubah həmmələr həmişə var, qardaş. Onlara çox aidə olmaq lazım deyil. Heç kəs demir balıq tutmağa getmə, heç kəs demir ova getmə, heç kəs demir futbol oynama, bunu biz demirik. Lakin deyirik ki, sənin bütün işin gücün bu olmamalı. Başa düşdüm, adətin bu olmamalı. Yəni sənə kimsə görəndə deməsin ki, bu pasiyanın futbol oynayandır. Yaxşı bir xüsusiyyətlə seçil də, düzdürmü? Bir abid kimi, qoy salih kimi tanısan, maşallah qardaş cəmatdır. Cəmatdan olanlardandır. Məscid əhlindəndir. Gör nə gözəl vəsdir. Kimisə deyir ki, bu maşallah yaşayan futbol oynayandır, həmişə futbola gəlib gəlir. Amma buna deyir ki, maşallah məclis əhlindəndir. Məscid əhlindəndir. Daima dəstədə iştirak edən qardaşlardandır. Sabah dünyanı dəyişən desinlər ki, biz qardaş tanıyırdıq. Kimi tərif edəndə desin də qardaş desin ki, maşallah məscid əhli idi, salih insan idi, qardaşların yanında duran idi, möhkəm idi, sabit idi, yardımlaşan idi. Yoxsa nədir deyir, futbol oynayan idi, balığa qəşəng gedib gəlirdi, balıq ovluyurdu, nə bilim, ofçu idi. Bu adlarla insan tələ, ən Allah qorusun, bəzən başı fisklə tanınır. Zinakar idi, oğru idi, yalancı idi, nəmmam idi, qeybətçil idi, Allah bunu şərdən bizi qurtardı. Bu ən pisidir, bu hələ ən pisidir qardaş. Allah qorusun, kimisi yaxşı anılır, kimisi şərlə anılır. Kimi xeyirlə xatırlanarsa inşallah onun üçün cənnət məncə hədisdə bilirsiniz, məşhur hədisdir. İki dənə cənazə keçir, Allah Rəsulü biri deyir ki, onun üçün vacib oldu, digər cənazə nə dedi? Dedi, onun üçün də vacib oldu. Deyir, Allah Rəsulü, nə vacib oldu? Deyir, birinci deyir, təriflədiniz, birinci cənazəni təriflirlər. Salih insan idi, abid idi və s. və xeyirxalq idi. Deyir, onun üçün deyir, nədir? Cənnət vacib oldu. Deyir, ikincisi nədir? Siz onu şərlə xatırladınız, şər insan idi. Ya qeybətçi idi, ya nəmmam idi, ya zinakar, və s. və ilaxı deyir, onun üçün də cəhənnəm vacib olsun, siz Allahın yer üzərində olan şahidlərisiniz. Deməli, kimə nə şahidlik elətdiysə, inşallah onun üçün də odur. Nədir desinlər ki, maşallah qəşən futbolist idi, qəşən oft eləyirdi, bunu desinlər bizim haqqımızda. Qoy desin ki, salih insan idi, abid idi, məscid əhlindən idi, nəsət eləyən qardaş idi, səbirli idi, itaətkar idi, ibadətdə möhkəm idi, sabit idi. Qoy belə tanısınlar bizi, qoy səni belə yad eləsinlər, hətta ölümündən sonra belə. Onun üçün nə lazım, gözəl qardaş, daima özlərimizi işləməliyik, islah eləməliyik. İslah yollarını axtarmalıyıq. Qurtuluşun yolu nədir? Bax, biz o düşündürməlidir. Bu nəsihət birinci özümə aiddir, sorarım sizlərə, gözəl qardaşlar. Allah Teala bizləri xeyri müvəffəq eləsin. Gözəl sözə tabi olan qullardan etsin, gözəl əməl sahiblərindən etsin. Əsas da əməldir və təbii ki, həmçin niyyət də mühümdür. Əməldən öncə də niyyətdir. Təhsə əməl də kifayətdir, həmçin niyyət də ola bilər. İnsan əməli etsin, lakin əməldə riya olsun. Onun ki, əsas da niyyətdir, əməldən qabaq niyyət gəlir, ixlaslı olmaq və s. təqvalı olmaq, Allahdan qorxmaq. Allah Teala bizə bax elə qullardan etsin, təqva əhlindən, ondan qorxan qullardan, onun dini yaşayıb, yaşadan qullardan etsin, yaşatmaq da mühümdür. Tək özündə yaşama, həmçin bunu çatdır, dəvət elə, təbliğ elə. Allah bizi bax elə qullardan etsin. Subhanakallahumma bihamdik, əşhədu ən la ilahə illə əntə, əstəğfiruka və atubu ilik.